Ermənistanda anti-Rus əhval-ruhiyyəsinin getdiyi də vüsət aldığı fonda Rusiyanın Ermənistandakı səfiri Sergey Kapıkin Armen Pres Agentliyinə müsahibəsində Ermənistan və Rusiyanın birlik dövlətinin yaradılması imkanlarından dəm vurub. Sergey Kapıkin əmin olduğunu bildirib ki, inteqrasiya prosesləri vacibdir. Lakin onun formatlarını həm ölkənin ehtiyacları, həm də hər birinin fərdi seçimi diktə edir. İndi Rusiya mövcud inteqrasiya formaları, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı, Avrasiya İqtisadi Birliği çərçivəsində baş verənlərə böyük əhəmiyyət verir. Bu, bizim münasibətlərimizin mühüm hissəsidir. Bu inteqrasiya prosesləri hər bir iştirakçı dövlətin suveren seçiminin siyasi iradəsinin nəticəsidir, deyə səfir bildirib. Kapırkin Ermənistan-Rusiya münasibətlərinin gələcəyindən də danışıb. Ermənistan-Rusiya münasibətlərinin gələcəyi də inteqrasiya prosesləri ilə sıx bağlıdır. Bundan əlavə Rusiya ilə Ermənistan arasında münasibətlər bugün ölkəmizin üzləşdiyi yeni çağırışlara uyğunlaşmalıdır. Kapırkin sözlərini əlavə edib ki, Ermənistanın Rusiyada bizə müttəfiq qardaş ölkə kimi baxılması SSR-nin dağılmasından sonra başlayan 30 illik uğurlu yolun sübutudur.